Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi emekten artist Tunçalı Aliyeva bugün dünyasını değişip. Akşam az haber verir ki, ailesi merhumun neşini məscidə aparmaq üçün onun atası Məcid Əliyevin Gəncədən gəlməyini gözləyib. Məcid Əliyev Milli Onkologiya Mərkəzinə gəlib. O, jurnalistlərin suallarına vəfatını gələndə yolda bildim cavabını verib. Yaxınları onun danışmasına icazə verməyib. Qeyd edək ki, Tunçalı Əliyeva uzun müddət ağır xəstəlikdən əziyyət çəkirdi. Allah rəhmət eləsin.